Bakı Dövlət Universitetinin Tədqiqat, İnkişaf və İnnovasiyalar üzrə Rəqəmsal Tədqiqatlar Laboratoriyasının açılışı keçirilib. Laboratoriya Avropa İttifaqının Erasmus proqramı tərəfindən maliyyələşdirilən Magnus layihəsinin dəstəyi ilə yaradılıb. Layihə çərçivəsində yeni yaradılan mobil tətbiqlərin hazırlanması və onların dizaynı magistr ixtisası üzrə ingilis bölməsinə 5 tələbə qəbul olunub. Laboratoriya tələbələrin elmi tədqiqat potensialının və imkanlarının artırılmasına xidmət edəcək. Laboratoriya faktiki olaraq 24 saat ərzində çalışır. Bizim laboratoriyamızda öz əməkdaşlarımızla yanaşı, öz tələbələrimizlə yanaşı, həmçinin digər universitetdən olan tələbələr də çalışırlar. Gələcəkdə kompüter elmləri sahəsində həm yeni ixtisasların açılmasını, həm də bu istiqamətdə əməkdaşlığın daha da genişləndirməsini nəzərdə tuturuq.